Siz can verdiniz, bizler yaşaya. Heç haqqınızı danmaq mı olar? Cəlləbad rayon Həzabad kəndində 2001-ci il iyunun 18-də anadan olmuş, ömrünün cəmi 19 baharını yaşamış Şəhid Rahim Quliyevin növbəti cənnətdəki doğum gününü yaxınları, Cəlləbad rayon icra hakimiyyəti, kənd əhalisi və ictimaiyyət nümayəndələrinin iştirakı ilə xatirə günü olaraq qeyd edildi. Füzulini Cəbrayılı düşməndən azad edib möhkəmlənmə işləri apararkən Rahim Quliyev xüsusi şücaət göstərir. Düşmənlə üz-üzə gələn Rahim hər kəsə yerindən tərpənməməyə tapşırır. Şəhidliyə yüksəldiyi 2 oktyabr 2020-ci il tarixində son damla qanına kimi vuruşaraq şəhidlik zirvəsinə ucalır. Rahim mənim ağırlı balam, büyün acı günüdür, onu hamı istəyənlər, hamı yığılıb bura. Nə bilim, sözüm də yoxdur deməyə. Ağırlı balıydı. 30 ilin torpağını aldı mənim balam, fəxr edirəm onunla. Qurban olam ona, həmişə zəng eləyəndə deyirdim, ay Rahim, təlimlərdə İnciysən deyirdim ama yok. Mən əsil, əsgərliyi çəkirəm. Çətin əsgərlik. Mən bütün şəhidlərə Allah rəhmət eləsin deyirəm. Qazilərimizə can sağlığı. Dövlətimiz sağ olsun. Balamızı əsəl deyərlər, dəyərləndirdilər. Rahim mənim nəvəmdir. Rahim haqda mən nə deyim, nə danışım. Dedik, sağ salamat gəlsin, gəlsin. Ona qəşərcə bir dənə toy eləyim, arzımı götürür. Da indi müharibə oldu da. Vətən yolunda öldü mənim uşağım. Allah bütün şəhidləri Allah rəhmət eləsin. Mənim də balam Allah rəhmət eləsin. Onlar 5 quş idi, 3-dilər getdilər. Onlar həməşə yaşayıb, yaşayacaq də. Kənd məzarlığında uyuyan qəhrəman şəhidin məzarı məhz bahar gülləri ilə bu doğum günündə yenidən bəzəndi. Ailəsinin, kənd sakinlərinin, ictimaiyyət nümayəndələrinin iştirakı ilə məzarı başında Cəlləbad icra hakimiyyətinin əkili təqdim edildi. Müharibənin ilk günlərində ön cəbhədə olan Rahim, işğalçıların iti qovan kimi Füzulidən, Cəbrayıldan qovulmasında iştirak edib. Göstərdiyi qəhrəmanlığa görə vətən uğrunda medali ilə təltif olunub. Vətən torpağına həmişəlik qələbənin bahar fəsini gətirmiş şəhidimiz. Doğum günün və şəhidliyin mübarək. Ayşə Məmmədli, İlqar Mustafayev, Dünya TV.